Son zamanlar Rusların dəstəyi ilə Qarabağdakı qanunsuz erməni silahlı dəstələrinin silahlandırılması prosesi həyata keçirilir. Rəsmi Bakı dəfələrlə bununla bağlı görüntülər təqdim edib və Rusiya tərəfə nə xəbərdarlıq göndərib. Lakin bütün bunlara baxmayaraq separatçıların silah və sursatla təhsiz edilməsi prosesi dayanmayıb. Bugün isə Qarabağda özünü Qurtuluş İttifaqı olaraq təqdim edən 1-ci Qarabağ müharibəsində Azərbaycana qarşı döyüşmüş terrorçulardan təşkil olunan təşkilat bəyanat yayıb. Daha doğrusu onlar daha çox Bakıya ultimatum veriblər. Azərbaycan tərəfinin Qarabağda silah daşındığına dair iddiaları əsasızdır. Məqsəd Qarabağı və orada yaşayanlar erməniləri qoruyan müdafiə ordusunun ləğv edilməsidir. Qurtuluşçular iddia ediblər ki, Cuva Qondarma müdafiə ordusu qanuni əsaslarla yaradılıb və beynəlxalq səviyyədə tanınıb. Biz bəyan edirik ki, müdafiə ordusunun təhsilat edilməsi və ləğvi tələbi qanun qəbul edilməzdir və qanunsuzdur. Bu, ordu bölgədə sabitliyi qətiyyən pozmur. Bu nedən isə Azərbaycandır. Bildirilir ki, heç bir şəkildə ordunun təhsilat olunmasına imkan verməyəcək və buna 1990-cı illərdə olduğu kimi müqavimət göstərəcək. Qeyd edək ki, Qarabağdakı Qurtuluş Ordusu 90-cı illərdə Azərbaycana qarşı döyüşmüş hərbçilərdən təşkil olunub. Onların 90-cı illərdəki kimi müqavimət göstərəcək bəyanatı isə bir mənalı olaraq Bakıya ultimatumdur və məqsədləri də silahlı müqavimət göstərməkdir. Yəni onlar Azərbaycan ordusuna atəş atacaqları, hətta təxribatla təşkil edəcəklərinə ehyan vururlar. Görünən odur ki, ermənilər yenidən qan tərəfdarıdır və dinc oturma fikrində deyirlər. Eyni zamanda Azərbaycan ordusunun gücündən bixəbərdirlər.